Bismillahirrahmanirrahim. Assalamu alal Hüseyin, ala Ali ibn el Hüseyin, ala uğradı el Hüseyin, ala ashabı el Hüseyin. Salam hürmetli tamaşaçılarımız, hoş gördük sizleri, hürmetli Müslüman bazı ve kardeşlerimiz. Hürmetli tamaşaçılarımız, bugünkü verilişimiz İmam Hüseyin aleyhisselam barəsində olacaqdır. Yadınızdadırsa, ötən verilişimizdə biz İmam Hüseyin aleyhisselamın necə məzlumcasına öldürülməsindən və günahkar dünya malına aldanan cəmaatın onun qanına necə susamasından danışdıq və bugün də məhz Hüseyin, İmam Hüseyin aleyhisselam barəsində sizlərlə söhbət açacağıq və verilişimizin qonağı isə xanım Rəxşəndədir. Rəxşəndə xanım, hoş gəlmişsiniz verilişimizə. Hoş gördük sizləri də, bütün tamaşaçılarımızı da. Rəxşəndə xanım, sizə ilk sualım belə olacaqdır. Nəyə görə İmam Hüseyin əleyhissalama məhz Ləbbeyk dail Allah deyirlər? Məgər o birisi imamlarımız, yəni Allaha doğru dəvət etmirlərmi? Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Esselamu ala seyyidina nebiyyina Muhammedin ve ala alihi tayyibina tahirin. Bəli, İmam Hüseyin aleyhisselam bugün dua eləyəndə ya çağıranda biz deyirik Ləbbeyk dayı Allah, məhz onun barəsində işlədirik bu kələməni. Başqa imamlar haqqında bu kələmə işlədilmir. Bu da ondan irəli gəlir ki, İmam Hüseyin aleyhisselam başqa imamlar, düzdür, başqa imamlar da onun kimi Allaha doğru dəvət ediblər, əziyyət çəkiblər, həqiqətən əziyyət çəkən imamlarımız hamısı əziyyət çəkiblər. Məsələn, İmam Musa Kazım illərlə zindanda olubdu. Ancaq buna baxmayaraq, İmam Hüseyin əleyhissalamı onlardan fərqləndirən xüsusi bir xüsusiyyət var idi. O nə xüsusiyyətdir, o hansı xüsusiyyətdir ki, biz ona məhz onun barəsində deyirik ki, sən bizi Allaha doğru dəvət eləyənsən. Yəni, dayı Allah Allaha doğru dəvət eləyənsən. Çünki o birisi imamlar da dəvət eləyirdi. Və səbəbi ondan ibarətdir ki, İmam Hüseyin əleyhissalam cəmaatı sözlə dəvət eləyir. Bəli. Ki, gəlin Allaha doğru tələsin başqa imamlar kimi. Ancaq cəmaatın ağlı artıq tətil eləmişdi, ağlında istirahat gedirdi və heç kəs onun sözünü eşitmir, qəbul eləmir, dəvətini qəbul eləmir. Sonra əməllə dəvət eləyir cəmaatı, öz əməllə dəvət eləyir. Yəni, bəzi istisna qruplar çıxmaq şərtindən yerdə qalan cəmaat demək olar ki, İmam Hüseyin əleyhissalam cavab vermirlər, dəvətinə cavab vermirlər. Çünki biz əvvəlki verişlərimizi də izah elədik ki, İmam Hüseyin əleyhissalam artıq ikinci hərəkatın başlanğıcını qoymağa məcbur idi. Və Peyğəmbər ki, o cürə əziyyət çəkmişdi, İslamı qurub yaratmışdı. Artıq İslam elə bir həddə gəlib çatmışdı ki, İslamın əsər əlamət qalmamışdı. İmam Hüseyin əleyhissalam özü də buyurub deyir ki, İslamın fatihəsi oxunubdur. Və bugün mənim vəzifəmdir ki, mən cəmaatı öz qanımla, canımla, əhli əyalımın əsir, hətta əsir də düşsə, mən, bu mənim borcumdur, Allahla mənim aramda bağlanan peymandır ki, mən onu eləməliyəm. Çünki baxın, insanlar hətta Peyğəmbərin dövründə də elə bir vəziyyətdə edilər ki, yəni dərk eləmirdilər insanlar. Rəhbəri birinci dərk eləmək lazımdır. Rəhbər kimdir, rəhbərimiz kimdir, kimin ardınca gedir. Rəhbər olmasa artıq pərakəndə düşür. Yəni, rəhbər var idi, sadəcə insanlar onu dərk eləmirdi. Və məhz ona görə pərakəndə düşmüşlər. Məsələn, Peyğəmbərin dövründə Peyğəmbər özü var idi, amma cəmaatlar hələ inam o dərəcədə güclü deyildi. Məsələn, Ühüd döyüşündəki o şayə yayılır, Peyğəmbər öldü, hələsi bir tərəfə dağılışıb gedirlər. Peyğəmbər buyurur ki, mən sağam, mən buradayam.
Və sonralar elə Uhud döyüşündə məğlubiyyətlərin səbəbi də olur o dağılışıb getmələr. Və sonradan da cəmaata buyurur ki, mən ölsəm də hətta sizin vəzifəniz məni yox, dini qorumaqdır. Mən sağ olsam da, ölsəm də sizin bir vəzifəniz var. Siz dini qorumalısınız. Yəni o müharibədə mən olsaydım da, olmasaydım da, siz axıra kimi vuruşmalıydınız. Yəni artıq o həmin insanlar idi. Bəzi istisna qruplar çıxmaq şərtindən yerdə qalan insanlar yenə də məsələn cavab vermirdilər İmam Hüseyn əleyhissalam. O qədər ki o mənfi təbliğlər getmişdi, müxtəlif səbəblər artıq izah eləmişik. Və İmam Hüseyn əleyhissalam artıq məcbur idi ki, qanını, canını versin cəmaət uğrunda. İslamın uğrunda, cəmaət uğrunda yox, Allah yolunda özü şəhid olsun ki, bəlkə cəmaət ayıla. Yəni artıq onun qanından başqa cəmaəti ayıldan bir şey yox idi. Nə söz, nə əməl. Ona görə də o məcbur idi qanı tökülsün İmam Hüseyn əleyhissalamın. Və Həzrəti Muhammed əleyhissalam Həzrət Muhammed Baqir əleyhissalam buyurur ki, göylər Həzrəti Yəhyadan sonra Hüseyndən başqa heç kimə ağlamayıbdı. Yəni Həzrəti Yəhya ilə Hüseyn əleyhissalam arasında nə qədər fərq var? Yəni bir Yəhya peyğəmbərə ağlayıb, bir də İmam Hüseyn əleyhissalama ağlayıbdı. Göylər 40 gün ağladı. Və İmam Rıza əleyhissalam buyurur ki, atam deyir Musa-yı Kazım əleyhissalam məhərəmi ayı gələndə hər zaman sükut eləyərdi, qəmgin olardı və səbəbini soruşanda deyərdi ki, mən bugün Hüseynin qəmli günləridir. Hüseynin əziyyətli günləridir. Bugün məhərəm ayıdır. Məhərəm günləridir. Ona görə mənim üzüm gülmür. Və baxın, Həzrəti Hüseyn əleyhissalam dünyaya gələndə anası Fatimə Zəhra sallallahu əleyha hələ övladı təzə dünyaya gəlmişdi və peyğəmbər onu qucağına götürür, qundağına öpür və ağlayır. Həzrəti Fatimə Zəhra sallallahu əleyha soruşur ki, sən ataca niyə ağlayırsan? Buyurur ki, sən Hüseynin şəhid olacaqdır. Və Həzrəti Fatimə Zəhra hadisəni danışır və adətən görmüşük ki, təzə övlad dünyaya gətirən xanımı yerindən tərpənə bilmirlər. Yəni, hadisə o qədər məzlum, dəhşətli bir hadisə idi ki, bir ana üçün, bizim hamımız üçün dəhşətli bir hadisədir. Və Həzrəti Fatimə Zəhra sallallahu əleyha o xəbəri eşidəndə diz çökür yerə, nalə qopardır, fəryad qopardır, ağlayır və soruşur ki, atacan, o zamanlar mən olacağım. Peyğəmbər buyurur ki, o zamanlar nə mən olacağım, nə Əli olacaq, nə Həsən olacaq, nə də sən olacaqsan. Yəni, yalnız Zeynəb olacaq və bir daha nalə çəkir ki, Hüseynim qərib öləcək. Yəni, qəribçilik özü də bir dərddir. Hələ o birisi o necə öldüyünü qoyaq kənara. İmam Hüseyn əleyhissalam bilirdi qərib öləcək, bilirdi nə cür öləcək, necə şəhid olacaq. Amma bütün bunlarla yanaşı yenə də canını Allah yolunda fəda eləməyə hazır idi. Və Allah da özü ondan istəmişdi ki, o şəhid olsun. Çünki başqa cür insanları oyatmaq mümkün deyildi. Nəyə görə? Məsələn, baxın, yuxusunda da görür ki, Peyğəmbər buyurur ki, Hüseyn, sən artıq şəhadətə doğru tələssən, şəhid olacaqsın müəyyən müddətdən sonra. Və Həzrəti İbrahim əleyhissalam ki, İsmail peyğəmbəri aparır qurban kəsməyə, orada bıçağı sürtür boğazına, bıçaq kəsmir. Sonra həmin bıçağı daşa vurur. Bıçaq daşı parça-parça eləyir. Burada Həzrəti İbrahim peyğəmbər təəccüblənir, axı Allah təala buyurub övladını mənim yolumda qurban elə. Və buyurur ki, bu bıçaq niyə kəsmir, daşı parçaladı, övladını kəsmir. Bıçaq dilə gəlib deyir ki, İbrahim, sən deyirsən kəs, Allah deyir kəsmə. Həmin orada bıçaq kəsmir, çünki Allah demişdi kəsmə. Ancaq bu tərəfdəki Həzrəti Hüseyn əleyhissalam şəhid olur. Necə olur ki, məsələn, Allah təala orada icazə vermir bıçaq kəsməsin? Çünki orada Hüseyn əleyhissalamın qanı tökülməli idi artıq. Tökülməsə ayılmırdı cəmat. Cəmat elə bir həddə gəlib çatmışdı. Və İmam Hüseyn əleyhissalam düzü şəhid olmuşdu. Atası da şəhid olub, onun qardaşı da şəhid olub. Bütün imamlar şəhid olub. Ancaq, baxın, Həzrəti İmam Əli əleyhissalam dünyadan köçərkən
Düzdür, qılınc yarasından ölüb də. Ancaq onu hörmətlə, izzətlə gətirirlər xalçanın üstünə, başına yığışırlar, bəli, yarasını sağaltmağa çalışırlar, dərdinə şərik olmağa çalışırlar. Bəli. Amma Həzrət Hüseyn əleyhissalam səhrada, tək, qumlu çöldə, İstə, susuz. Bəli, susuz, başı bədənindən ayrılmış şəkildə, toz torpağın içində bədəni elə qanla elə örtülmüşdü ki, yəni tanımaq mümkün deyildi. Yaradan elə örtülmüşdü ki, tanımaq mümkün deyildi ki, o Hüseyndir ya başqa şəhidin bədəndir. Ümumiyyətlə, heç başı yox idi ki, tanınsın cismi də ki, elə günə qoymuşlar. Və Həzrət Əli əleyhissalam dünyadan köçəndə onun sadəcə olaraq bir zərbətlə dünyadan köçür. Amma İmam Hüseyn əleyhissalam baxın, nə qədər zərbə alır bədənə, nə qədər onun qılınc vururlar. Ya İmam Əli əleyhissalam, İmam Hüseyn əleyhissalamın bədənini parça-parça edirlər. İmam Əli əleyhissalamın başı üstündə idi. Sadəcə olaraq yara almışdı. Aldığı yaradan ölür. Amma İmam Hüseyn əleyhissalamın başı yox idi. Yəni, bütün bunları İmam Hüseyn əleyhissalam bilirdi. Peyğəmbər o dünyaya gələndən hər zaman boğazından öpərdi. Bəli. Yəni, bunu hamı bilirdi, səhabələr də bilirdi ki, o necə şəhid olacaqdı. Amma bununla belə yenə də şəhadətə doğru tələsir ki, cəmaatı oyatsın, cəmaatı İslam'a doğru dəvət eləsin. Və baxın, Həzrəti Zeynəb salamullahi aleyha qardaşını gedir axtarır bədənini. Axtaranda yəni, yenə dediyim kimi elə bir vəziyyətdə idi ki, o Hüseyn əleyhissalamın bədənini o yaraların çoxluğundan tanıyır. Baxır, görür ki, hansı cəsəddə, birinci iyindən tanıyır. İyi gəlir Həzrət İmam Hüseyn əleyhissalam ki, o iyidən bilir ki, qardaşının bədənidir. Və sonra baxır, görür ki, bədənində o qədər yaralar var. Yəni, bəzi kitabların yazdığına əsasən 4000 ədəd hələ qılınc yarasıydı. Düzdür, adama qəribə gəlir, amma ki, yəni bu kitabların verdiyi şəhadətə əsasən bu cürədir ki, bədənində demək olar əsər əlamət yox idi. Yəni heç libası da əlində qalmamışdı. Ki, o yaralar onu libas kimi örtmüşdü bədənini. Məhz ondan tanıyır Həzrəti Zeynəb salamullahi əleyha və İmam Hüseyn əleyhissalam ki, bədənində, o kürəyində, o yük daşımaqdan, o fəqirlərə ki, gecələr yük daşırdı gizində öz atası Əli kimi. Ondan kürəyində yaralar əmələ gəlmişdi. Qavar əmələ gəlmişdi. Bəli, qavar əmələ gəlmişdi. Dəvə dabanı qədər, yəni o qədər elə mazol deyirlər ona. Bəli. Elə ondan tanıyır ki, bu Hüseynimin bədənidir. Həzrəti Zeynəb əleyhissalam, yəni İmam Hüseyn əleyhissalam bilirdi ki, bacısı əsir düşəcək, əhli əyalı əsir düşəcək. Hətta orada o səhabələrini yığır, buyurur ki, ey səhabələr, siz gedin əyalınızı, ailəvizi göndərin. Mənim, çünki məndən sonra mənim xanımlarım, qızlar gəlinlər, əsir düşəcəklər. Yəni, o bunu bilirdi, bilirdi ki, Həzrəti Zeynəb salamullahi əleyha və o körpələri əsir düşəcəklər. Hamısını bilə-bilə yenə də Allah yolunda qanın tökülməyinə hazır idi. O ki, İmam Həsən əleyhissalamın yataqda olanda başının üstünə gəlir, buyurur ki, ey Həsən, ağlayır İmam Hüseyn əleyhissalam və Həsən əleyhissalam buyurur ki, Hüseyn, niyə ağlayırsan? Deyir, sən, mən deyir, hələ xoşbəxt adamam ki, sən mənim başımın üstündə durmuşsan. Düzdür, mən şəhadətə çatmışam. Çünki adətən kişi öz dərdini bölüşdürmək istəyəndə gedər xanımınla bölüşdürər, məni zəhərləyən xanımımdır. Amma yenə də mənim başımın üstündə sən varsan, Zeynəb vardı. Amma bəli, sənin başın üstündə mən ola bilməyəcəm. Ağlama, Hüseyn. Sən qərib öləcəksən. Və İmam Hüseyn əleyhissalam məhz bu cürə qəribçiliklə dünyadan köçür. İmam Hüseyn əleyhissalam, baxın, Həzrəti Fatimə Zəhra salamullahi əleyha dünyadan köçəndə Əli əleyhissalamı yanına çağırır. Mənim sənə vəsiyyətim var. Və Əli əleyhissalam övladlarını otaqdan çıxardır ki, ananız qoyu sözünü desin, birdən uşaqların ürəyi dözməz. Bəli. Və orada Həzrəti Fatimə Zəhra Əli əleyhissalamla söhbət edir. Əli can vəsiyyət edir, bəzi şeyləri vəsiyyət edir və buyurur ki, Əli can, mənim yaramı Zeynəbə göstərmə, mənə qusul verəndə köynəyimin altından qusul ver, elə ver ki, Zeynəb övladlarım görməsin. Və Əli can, mən dünyadan köçəndə qəbrə qoyanda mənim qəbrimin üstündə otur, məni tək buraxma qəbirdə.
ki hətta Həzrəti Fatimə Zəhra sallallahu əleyha qəbrin vəhşətindən yəni çəkinirdi ki, məni tək qoyma orada. Və həm Əli aleyhissalam da ona qüsul verəndə paltarının altından Zeynəb görməsin, övatları da kömək edir. Paltarının altından qüsul verir ki, həmin yaranı Zeynəb görməsin. Halbuki İmam Hüseyn aleyhissalamın körpə qızı Rüqəyyə, o ki, Həzrəti Zeynəb aleyhissalamın atası gizlədir yarasını ki, körpədir, görər, ürəyi dözməz. Ancaq İmam Hüseyn aleyhissalamın qızına baxın, qızı Rüqəyyənin müaviyə gətirir başı qoyur qabağına ki, yəni hansı atan övladın çox üzr istəyirəm Rəxşəndə xanım, fasiləmiz vardır. İnşallah fasilədən sonra qayıdacağıq. Hörmətli tamaşaçılarımız, qısa bir fasiləmiz vardır. Fasilədən sonra verilişimizə qayıdacağıq. Fasiləmiz başa çatdı, hörmətli tamaşaçılarımız, verilişimiz davam edir. Rəxşəndə xanım, siz buyurdunuz ki, o bilə-bilə öz ailəsini, əhl-i beytini özü ilə aparır. Yəni, bu vacib idim ki, məsələn, əlbəttə ki, atanın qızı qarşısında başının kəsilməsi, öldürülməsi, öz bacısı qarşısında öldürülməsi çox ağır bir işdir. Yəni, çox vacib idim ki, o öz əhl-i beytini də özü ilə aparsın. Bəli, o burada bəli vacib idi. Çünki İmam Hüseyn əleyhissalam ki dedi, İslamı dirçəltmək üçün gedir ora. Ancaq İmam Hüseyn əleyhissalam şəhid olandan sonra, yəni o hadisəni görən lazım idi, cəmaata çatdıran lazım idi ki, orada elə demək olar ki, hamısı İmam Hüseyn əleyhissalam tərəfindən şəhid olur. Yəni bəzi bir neçə nəfər istisna olmaqla ki, o məsələn orada belə bir adı dəqiq yadımda deyil, məsələn o İmam Hüseyn əleyhissalamla vuruşmağa gələndə ona deyir ki, mən bir şərtlə səndən gəlirəm. Əgər görsəm ki, vuruşub, axırı bir yerə çıxmır, qayıdacam və İmam Hüseyin əleyhissalam onun üçün dua edir, deyir, gəl, sən təki gəl. Məsələn, gəlir gün ortaya kimi vuruşur, baxır, qoşunun ardı arası kəsilmir, deyir ki, mən daha qayıdıram. Çünki mən, səhv eləmirəm, adı Zəhhaq olur, bəli, Zəhhaq olur. Çünki deyir, mən qayıdıram, bunu gələndə demişdim səndən ki, axıra kimi gəlmirəm də. İmam Hüseyin əleyhissalam izin verir, beyyəti üstündən götürür ki, qayıtsın. Çünki orada o hadisələri çatdırmaq lazım idi əhaliyə. Və əhalini oyatmaq lazım idi. Özünüz bilirsiniz ki, İmam əleyhissalam nə qədər fəsih və bəliğ idi. Fəsahətlə, bəlağətlə danışırdı. Və Həzrəti Zeynəb sallallahu əleyhə məhz onun qızı idi. Hətta o Şamda çıxış eləyəndə cəmaat Küfə əhli oyanır birdən-birə ki, ay Allah, bu həmin Zeynəbdə elə bil əli danışır, sanki əli danışır. Artıq ölmüş qəlblər dirçəlməyə başlayır. Yəni, Həzrəti Zeynəb sallallahu əleyhənin orada olmağı, o körpələrin orada olmağı, yəni İmam Hüseyn əleyhissalamın o dəyərini artırır ki, biz siz deyiriz, day Allah nəyə görə ona deyirlər, Allaha doğru dəvət edir, nəyə görə deyirlər? Yəni, o hər şeyinlə hazır idi ki, Allaha fəda olsun, yəni qurban olsun Allah hər şeyini, qurban eləsin canını, qanını, hər şeyini. Yəni Hüseyn əleyhissalam tək cisim deyildi, Hüseyn əleyhissalam bir məktəb idi ki, o məktəbin şagirdləri var idi, o məktəbin bir tələbələri var idi ki, o tələbələr onu çatdırmalı idi cəmaata. Məsələn, o əsrlər ki, o cəmaatın arasından keçib gedirlər, hamı elə bilir, bunlar əcnəbidir. Yadınızda da dedik, məsələn, Yezidin yoldaşı gəlir, o atdan gəlir. Durur onlarla üzbəüz, deyir ki, siz hardansınız, deyir, mən Mədinədənəm. Deyir, hansı Mədinədən? Peyğəmbərin Mədinəsindən, Nəbi, Mədinətun Nəbi. Deyirlər ki, bəli, diz çökür o cür zəlzibalı paltarla oradan kəcavədən düşür, diz çökür, deyir ki,
Zeynəbi görməmsiz orada. Həzrəti Zeynəbin önündə dayanır, Zeynəbi görmür. Yəni Həzrəti Zeynəb əleyhissalam artıq elə bir vəziyyətdə idi o ki, dəhşəti, hadisənin dəhşətindən Bəli. elə bir hala düşmüşdü və həm də onlara deyirlər, heç kəs demirdi axı o peyğəmbərin əhli əyalı idi. Onlar oradan keçirdirdilər o cür əziyyətlə. Hamı da elə necə deyim, onlara pis nəzərlə baxırdılar. Heç kəs bilmirdi ki, onlar peyğəmbərin əhli əyalı idi. Məhz Həzrəti Zeynəb əleyhissalam orada olmaq o öz çıxışlarınla, möizələrinlə, ağlamağınla İmam Səccad əleyhissalam da məhz ikisi bir yerdə elə bir cəmaatı oyadırlar, birdən-birə hərəkətlər başlayır. Yəni o hərəkətlərin səbəbi üçüncü hərəkətin banisi belə deyək Həzrəti Zeynəb sallallahu əleyhi olur. Həzrəti Zeynəb əleyhissalam onları görməsəydi, canlı şahid olmasaydı, ha otursun Mədinədə desin qardaşımı bu cür qətlə yetiriblər, ondan bundan eşitməyə demək olmazdı. Yəni o hadisəni o özü yaşayır və yaşayandan sonra artıq üçüncü hərəkət başlayır ki, Həzrəti Zeynəb əleyhissalam cəmaatı oyadır. Və baxın, bu özü İmam Hüseyn əleyhissalamı başqalarından fərqləndirən xüsusiyyət idi ki, o öz əhli əyalınla hazır idi ki, əhli əyalı əsir düşsün. Çünki Həzrəti Zeynəb sallallahu əleyhədən soruşurlar ki, səni ən çox incidən nə oldu? Və buyurur ki, nə Aşura gününü deyir, nə həmin o gün İmam Hüseyn əleyhissalamın başının kəsilməsini deyir, nə o əsir düşdükləri, o cür əziyyət çəkdikləri günləri sayır. Bir deyir ki, Əşşam, yəni Şamda. Yəni Şamda elə bir onu o sarayda qəlbinə yara vururlar. Şəhid oldu bir tərəfdən, digər tərəfdən başı gətirirlər, qoyurlar. Onun dodaqlarını, məsələn, nə diş, hətta bəzi yerlər düz deyil, dişlərinə vururlar İmam Hüseyn əleyhissalam. İmam Hüseyn əleyhissalam orada Quran oxuyur və görmüşük Quran oxuyanı hörmət eləyərlər. Ancaq Quran oxuyanın ağzına vurur. Yəni Yezid iyrənc bir şəkildə İmam Hüseyn əleyhissalam dodaqlarının, uşaqlarının gözü qabağında oynamağa başlayır. Və baxın, uşaqlar hamısı, əsirlərin hamısı bir qolları bir-birlərinə bağlı idi. Yəni, biri qabağa gəlsə, məcbur idi, hamısı qabağa gəlsin. Və orada da gətirir o başı, qoyur üstündən ki, götürür o üstünə atdığını götürəndə, övladı, qızı Rüqəyyə ki, önə tələsir. Önə tələsində hamı tələsir önə. Demək olar, yıxıla-yıxıla, bir-birlərinə əziyyət ola-ola. O cürə onsuz da halsız, taqətsiz, atasına doğru tələsir. Görürsünüz, məsələn, bir qız uşağı Allah heç kəsə göstərməsin. Məsələn, şəhid övladı atasının şəklini görəndə necə öpür, necə onu. 3 yaşlı, məsələn, körpə uşağı. İmam Hüseyn əleyhissalam üçün çox çətin idi ki, o körpələrinin çağırışına cavab verə bilməsin. Çünki İmam Hüseyn əleyhissalam səhrada olanda neçə dəfə ki xeyməsinə qayıdır. Elə hamısında da Həzrəti, hamısında da Rüqəyyə 3 yaşlı körpə qızı deyir, əbə, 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 əçşa, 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 yəni ki, atacam, mən susuzam. Yəni, bu dözülməz bir şeydir ki, ataya deyəsən ki, mən susuzam və ata sənə cavab verə bilməsin. Yəni, heç əlindən gələcək bir şey yox idi ki, gedib eləyə bilsin İmam Hüseyn əleyhissalam. Baxın, bu cür şeylərə dözmək hər adamın işi deyildi. Və İmam Hüseyn əleyhissalamın hətta axırıncı dəqiqələrdə də geri dönmək seçimi var idi. Axırıncı, məsələn, hər şəhid verəndə İmam Hüseyn əleyhissalam ağlayır. Çünki bütün şəhidlər onun ciyər parəsi idi. Bütün şəhidlər Allahı hədəf tutub gedirdilər, onun çağırışına cavab verirdilər. Və hamısı da acınacaqlı şəkildə dünyadan göçürdü. Və İmam Hüseyn əleyhissalam hamısında ağlayırdı və axırda ki, gəlir qoşunla üzbəüz durur, qoşuna qəlbini oyatmaq istəyir, bəlkə qoşun oyana. Məsələn, Həzrəti Zeynəb sallallahu əleyhə ilə görüşəndə Zeynəb buyurur ki, ey Hüseyn, get onlarla söhbət elə, bəlkə oyanalar, get denə, mən kiməm, mən filan kəsəm. Vaxt var idi, Həzrəti Peyğəmbər, o ki, bir nəfər səhabə girir içəri, görür Peyğəmbər bir uşaqla oynayır, soruşur, çox mehribandı uşağı, elə əziz deyir. Deyir ki, ya Rəsulallah, bu uşağı niyə belə məxsusən əziz deyirsən? Deyir, çünki o mənim Hüseynimin dostudur ona görə. Yəni, Hüseynlə həyətdə bir oynayır, Hüseynimin oyun dostudur, ona görə mən onu əziz deyirəm. Yəni, Hüseyni o cür əziz deyən Peyğəmbər. Və yaxud da ki, Ümmü Sələmə, məsələn, bir gün Peyğəmbər namaz qılırmış,
Həzrət Hüseyn əleyhissalam daxil olmaq istəyir. Ümmü Sələmə icazə vermir ki, Peyğəmbərin namazına mane olmasın. Və Hüseyn əleyhissalamın ki, səsi, ağlamaq səsi gələndə Peyğəmbər namazını tez bitirir, qaçır. Hüseyni qucağına götürür, ey Ümmü Sələmə, mənim Hüseynimi incitmə, sən heç bilirsən mənim Hüseynim nə qədər əziyyətlər çəkəcəkdir. Bu şeyə görə heç o mənim Hüseynim, nə qədər ki mən sağam, mənim Hüseynimi incitmə. Və sonra, yəni Peyğəmbər bu cürə əziz tutardı Hüseyn əleyhissalamı və sonra torpaq parçası gətirir Ümmü Sələməyə verir ki, ey Sələmə, əgər bu torpaq parçası qan olsa, nə baxsa, Kərbəla torpağı olur. Bil ki, mənim Hüseynim şəhid oldu. Və Ümmü Sələmə ki, o Kərbalaya gedirlər İmam Hüseyn əleyhissalam, orada yatır yuxuda Peyğəmbəri görür, görür ki, Peyğəmbər dabanları qanlı halda, taqətsiz halda gəlir və soruşur ki, ya Rəsulallah, sənə nə olubdur? Buyurur ki, mənim Hüseynim şəhid oldu. Və orada durur, gəlir torpağa baxır, görür ki, torpaq qan içindədir. Başa düşür ki, artıq Hüseyn əleyhissalam şəhid olubdur. Və yaxud da ki, bir gün bir ovçu bir ceyranı ovlayır, gətirir. Verir, tutur gətirir, yəni öldürmür ceyranın balasını. Peyğəmbərə verir, İmam Həsən Əleyhissalam orada olur. Peyğəmbər verir ceyranı, İmam Həsən Əleyhissalam başlayır onunla oynamağa. Və Hüseyn Əleyhissalam bu zaman gəlir, ceyranı görür, o da oynamaq istəyir. Ağlamağa başlayır ki, mənim də öz ceyranım olsun. Və Peyğəmbər buyurur ki, səhabə buyurur ki, deyir, bir də gördüm, ətraf lərzəyə gəldi. Hüseynin deyir, hələ gözündən yaş gəlməmişdi, yəni hələ gəlmək istəyirdi ki, o boğazı ki, elə tutulmuşdu, ya ağlamaq istədiyi vaxtı. Artıq gördüm, ətraf sirkələnir, yəni Hüseyn elə bir Hüseyn idi hələ körpəlikdə. Deyir, bir də onu gördü ki, bir ceyran məscidə doğru yanaşır, ana ceyran. Və dil açır Peyğəmbərə, yaxınlaşır, dil açır, deyir ki, ya Rəsulallah, mən deyir, mənim iki körpə ceyranım var idi. Birini götürdülər sənə, Həsən oynamağı üçün gətirdilər. Və birini də ki, mən süd verirdim, bir də gördüm, Allahdan səda gəldi ki, Hüseyn ağlayır, apar övr, körpəvi ver, Hüseyn oynatsın. Yəni, ceyran Allahın o istəyinlə gətirir, Hüseynə verir. Yəni, Hüseyn Allah dərgahında hətta körpəlikdən o qədər əziz idi. Məhz həmin Hüseyn indi məcburdur ki, o tağut qoşunun qarşısında dursun, o şəqavət içində olan qoşunun qarşısında dursun və qoşunun qəsavət içində olan qəlbini oyatsın ki, ey qoşun, oyanın, mən filan kəsəm. Və bir dəfə onsuz da demişdi o sözləri, ancaq qoşun eşitməmişdi və Həzrəti Zeynəb əsəlamullahi əleyhan istəyinə yenə də gəlir, yenə də qoşunun qabağında durur. Yəni, görün, bədbəxtçi nə yerdədir ki, Peyğəmbərin hələ dünyadan köçdüyü, yəni heç 50 il deyir ki, övladı körpə, onun o Hüseyninlə, Hüseynin məcburdur ki, özünü cəmata tanıtdırsın, elan eləsin, baxın, mən filan kəsəm. Və İmam Hüseyn əleyhissalam orada buyurur ki, ey insanlar, mən Hüseynəm, Peyğəmbərin nəvəsiyəm. Baxın, bu əba mənim babamın əbasıdır. Bu əmmamə mənim babam Peyğəmbərin əmmaməsidir. Bu Zülfüqarı görürsünüz. Bu Zülfüqar mənim atam Əlinin Zülfüqarıdır. Məgər siz eşitməmişsiniz ki, Peyğəmbər buyurub ki, Hüseyn cənnət ağalarının Həsən və Hüseyn başçısıdır. Əgər yadınız bilmirsinizsə, onda gedin o Əbu Səid Xidridir, Cabir Əyyub Ənsaridir, bu səhabələrdən soruşun. Məgər siz bilmirsiniz, mən Peyğəmbərin nəvəsiyəm. Məgər görmürsünüz, bu Həmzənin sipəridir ki, mən sinəmdə geymişəm, zirehidir ki, mən onu geymişəm. Və orada buyurur, cəmatı səsləyir o höccətlə, istidlalla ki, ey insanlar, məni niyə öldürmək istəyirsiniz? Məgər mən Allahın halalını haram eləmişəm, ya məndə bir qüsur görübsünüz ki, hamını silahlanıb mənə qarşı çıxırsınız. Məgər Quranda, əgər Quranı əlinizdə əsas tutursunuzsa, məgər Quranı oxumamısınız ki, Quran-ı Kərimdə buyurulur ki, Peyğəmbər buyurub, mən çəkdiyim əziyyət müqabilində sizdən əhli beytimə hörmətdən başqa bir şey istəmirəm. Və halbuki o qoşunda əksəriyyəti Quran qariləri idi. Yəni, ərəb idi, Quran qariləri var idi.
Ya bəlkə siz peyğəmbərin sünnətinə əlinizdə əsas götürürsünüz, mənim qanımı halal hesab edirsiniz. Və əgər peyğəmbərin sünnətinə əsas götürürsünüzsə, onda peyğəmbərdən eşitməmisiniz ki, cənnətin ağaları yox biz Həsən və Hüseyn. Ya bəlkə öz ağlınızla ağlınızı höccət götürürsünüz ki, mənim qanıma susamısınız. Əgər ağlınızı höccət götürürsünüzsə, onda mən bir dəlil gətirin. Mən hansı haramı halal eləmişəm ya haramı halal eləmişəm. Yəni sizin əlinizdəki səbəb nədir ki, siz mənim qanıma susamısınız? O müqabilində məsələn bəziləri düşmən qoşunundan geri çəkilir, gedir, amma bəziləri orada susur. İmam Hüseynə qarşı çıxmamağı, yəni vuruşmur, qılınc çalmır, amma əksəriyyəti buyurur ki, sən deyir elə o qılıncı ki görürlər İmam Əleyhissalama qarşı onların kini var idi. Deyirlər ki, elə məhz ona görə sən əlinin övladı olduğu üçün əlinin əlindən ölüb bizim qohumlarımız. Ona görə biz sənin qanına susamışıq. Sənin canını almayınca, o Yezidən mükafat almayınca səndən əl çəkən deyilik. Yəni Hüseyn əleyhissalam belə bir ümmətlə üzbəüz durmuşdur. Halbuki Hüseyn əleyhissalam, məsələn baxın, Məhəmməd İbni Ütbəni götürək, Məhəmməd İbni Ütbə. Məsələn, düşmən artıq elə bir həddə idi, onun nümunə gətirmək istəyirəm ki, o qədər bunlar təəssüb ki, şey idilər ki, ağılları, onlar da həccə gedəndilər, bunlar da, onlar da namaz qılanlar. Yəni, iki müsəlman üzbəüz durmuşdu. İmam Hüseyn əleyhissalamı elə öldürürlər ki, yəni o cür rəftar eləməyi, Allah-Tala heç o cür rəftarı kafirlə də o cür rəftar eləməyə icazə vermir. Heç kafirlə də, heç heyvanla o cür rəftar eləməyə icazə vermir. Onsuz da Rəxşəndə xanım İmam Hüseynlə hər nə qədər danışsaq da yenə də azdır. Verilişimiz təəssüflər olsun ki, bitmək üzrədir, yəni bitir. Hörmətli tamaşaçılarımız, verilişimiz sona çatdı. İnşallah gələn verilişimizdə İmam Hüseyn barəsində sizlərlə yenə danışacağıq. Mövzumuz başa çatmadı və mən sizinlə sağollaşmaqdayım. Sağ olun, sağlıqla qalın, sizi Allaha tapşırıram. Allahın amanında olasınız.